Mən də Xocalılarla bərabər həmin gecə çox çətin bir müsibətlə Xocalını tərk etdik. Nəhayət ki, o qarlı meşəni keçdikdən sonra gəlib Sumluq üstündə, Qaraqayan üstündə güllə yarası aldım və güllə yarası alaraq əsir düşdüm. Və mən elə bu əsir düşməyimə görə çox əzablar çəkdim. Və belə qərara gəldim ki, mən bu çəkdiyim əzabları, gördüyüm işgəncələri, gözümlə gördüyüm şahid olduğum bütün faciəni bir qələmə alıb və bir kitab çıxardım. Və beləliklə Dürdanə Ağayeva Erməni Zindanında 8 gün adlı kitab yazıb. Xocalda rabitəçi işləmiş və soyqırımın dəhşətlərini gözü ilə görmüş bu qadının erməni əsirliyində olduğu 8 günün bütün məşəqqətləri bu kitabda əksini tapıb. İki il hər gecə o kitabı yazdım. Hər gecə yazdıqca da bir faciə yaşayırdım. Hər gecə yazdıqca da həmin faciəni gözlərimdə görürdüm. Elə bir sanki ki, yazı deyil, mən bir filmə baxıram. Hər gecə o hissləri yaşamaq mənim üçün əlbəttə ki, çox çətin idi. Amma mən bütün ürəyimi, canımı qoydum bu kitabın üstündəki bu bir tarixdir. Bu tək mənim deyil, bütün Xocalıların kitabıdır. Bu Xocalının tarixidir. Mən bu kitabı yazmaqda məqsədim odur ki, bütün dünyaya yayılsın bu kitab. Bu kitab bütün Azərbaycanımızın ali və orta məktəblərinə paylansın. Bütün hər yerə yayaq və erməni vəhşiliklərini, erməni zülümlərini, erməninin terrorçu ermənilərin Xocalıya verdiyi əzabları biz gələcək nəslə çatdıraq. Dürdanə Ağayevanın əsirlikdə başına gəlməyən müsibət qalmayıb. Hətta ağır işgəncələrdən sonra onu ölmüş bilib zibilliyə atıblar. Lakin o, yaşamaq və düşmən cəngindən xilas olmaq cəhdlərini belə vəziyyətdə belə davam etdirib. 8 gün elə bir faciə yaşadım ki, mən hətta həyatdan əlimi üzmüşdüm. Mən qələmi aldım, Allah mənə güc verdi, onların hamısını yazdım, ancaq girovlardan yazdım. Mən o zaman ki, mən o kitabdakı qıza özüm demirəm, mən o gənc rabitəçi qız deyirəm, o qız deyirəm o kitabdakı qıza. O qız çox zülümlər gördü, o qız çox əzablar gördü, o qız öldü, dirildi, o qız döyüldü, təhqir olundu. O qız hətta bir dəfə ölmüş bilib zibillərin üstünə atılıb, neçə saatlarla qarın şaxtanın altında qalandıdır o qız. O qız Allah o qıza, necə deyim, güc verdi, ikinci nəfəs verdi və o qız həyata qayıtdı. Nə mənada həyata? Ermənilər onu ölmüş bilib zibillərin üstünə atılır. Ancaq Allah, yenə qurban olum Allaha, böyük Allah o qıza nəfəs verdi, ikinci dəfə dünyaya gəldi. Dürdanənin ən böyük arzusu da Xocalı ilə bağlıdır. O geri qayıdacağı və yenidən rabitəçi işləyəcəyi və ancaq xoş xəbərlər ötürəcəyi günü həsrətlə gözləyir. Mən istəyərəm Xocalımız azad olsun. Bax, gözümün önünə gəlir. Xocalıda böyük bir aeroport tikilsin, havalimanı. Ora baxanda biz görək ki, onun başının üstündən yazılıb Milli Qəhrəman Əliyev Hacıyev adına havalimanı. Və orada bir böyük hərbi məktəb tikilsin. Vətənpərvər oğullar üçün hərbi məktəb tikilsin və o hərbi məktəbin üstünə yazılsın ki, Milli Qəhrəman Tofiq Hüseynov adına məktəb, hərbi məktəb və bütün qəhrəmanlarımızın adına, şəhidlərimiz adına küçələrimiz olsun Xocalıda. Bu dəqiqə Qarabağa, necə deyim, müharibə elan olunsa, Ali Baş Komandanımız bir əmir versə ki, müharibə yolu ilə Qarabağımızı azad edəcəyik, Allah and olsun, ürəklə deyirəm, bir qadın kimi ən azından gedib o hərbiçilərimizə bir silah daşıyaram, ən azı bir rabitəçiyim, rabitəçi kimi çalışıb mən xidmət etməyə, mən bugün də hazıram. Kitabın təqdimatında Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə, nəşrin erməni vəhşiliklərinin dünyaya çatdırılmasında xüsusi əhəmiyyətə malik olduğunu bildirib. Kitabı Türkiyənin İnsani Yardım Dərnəyi İstanbulda Türk dilində nəşr edib. Kitabı Türk dilində tərcümə edən fəlsəfə elmləri doktoru Mayıs Əlizadə, ön söz müəllifi isə araşdırmaçı yazar Aqil Ələsgərlidir. Yaxın gələcəkdə kitabın rus, ingilis və fransız dillərinə də tərcümə olunması nəzərdə tutulub. Sülhəddin Bağırov, CBC.